Salam, hörmətli izləyicilərim, kanalıma xoş gəlmişsiniz. İzləyənlər də bu başdan hamısına təşəkkürümü bildirirəm. Bugün sizə belə bir naxışın toxunmasını istəyirəm göstərim. Bu da çox asan toxunan bir naxışdır. Safımdakı belə 100 qramlıq 400 metrəlik safdır. Bunun üçün indi belə bir safımı götürürəm. Naxış 2 ilmədən əmələ gələn bir naxışdır. Toxunması da çox asandır. Bunun üçün də milimin üstünə bir neçə ilmə yığıram. Qısa formada göstərəcəm toxunmasını. Çox asan bir naxışdır. Hiç toxuya bilməyənlər də bunu toxuya bilər. 4 5 6 7 8 9 10 11 12 13 14 15 16 17 18 19 20 ilmə yığıram milimin üstünə. Buradan da bir düyün atıram ki açılmasın. İndi rezinka toxumuram. Kim istəyər toxuyar. Buradan mən düz toxuyuram. Tərs toxuyuram bütün ilmələri. Düz üzüdür. Bura qədər hamısını tərs toxuyuram. Bu toxuduğum əyilməsin deyə. Həm də o üzdən də bir sıra tərs toxuyuram ki, düz üzdən ilmələr düz alınsın. Naxış düz ilmələrdən əmələ gələn bir naxışdır. Bir sıra da arxadan toxuyuram tərs hamısını. Arxadan da bir sıra tərs toxudum ilmələri kənarda toxudum. İndi düz üzdən, bura düz üzüdür. Birinci ilməni götürürəm, toxumuram. Bu ilmələri hamısını buradan birincidən yox, birinci bu arxadakı ikinci ilmədən toxuyuram. Birinci ikinci ilməni toxuyuram. Sonra da birinci ilməni toxuyuram. Sonra mildən çıxarıram. Yenə bu ikinci ilməni arxada götürürəm. Sonra birinci ilməni toxuyuram. Sonra mildən çıxarıram. Axıra qədər formada toxuyuram hamısını. Birinci, ikinci ilməni toxuyuram. Sonra birinci ilməni. Sonra çıxardıram mildən. Toxudum ikinci ilməni. Sonra da birinci ilməni.
İkinci ilməni götürdüm. İndi sonra birinci ilməni. Sonra mildən çıxarıram. Yenə ikincini götürdüm. Sonra birinci ilməni. Arıncını da yine birinci arkadaki ilmeğini götürdüm. Sonra birinci ilmeğini kenarda tokudum. Arka yüzden hamısını ters tokuyorum. Bütün ilmeleri arka yüzden ters tokuyorum. Naxış iki sıradan əmələ gələn bir naxışdır. Bir sıra düz üzdən toxuyuram, bir sıra da arxa üzdən. İki sıradan əmələ gələn bir naxışdır. Düz üzdən bir sıra da toxuyacağım. Yenə eyni şey təkrarlayırıq. Yenə eyni şey. Birinci, ikinci ilməni başlayıram toxumağa. Burada. Sonra birinci ilməni. Belə zigzag kimi alınır naxış. Yəni ikincini toxudum. Sonra birincini. Bunu yerində dəyişib toxuya bilərsiniz belə formada. Belə toxuyub sonra bunu toxuyursan. Kimə necə rahatdır? Birinci bunu götürüb arxadakı ilməni bununla yerini dəyişirsən. Sonra düz toxuyursan. Kimə necə rahatdır, o cür da toxuya bilər. Eyni şey alınır. Toxuyanda eyni şey alınır. Yenə birinci arxadakı, sonra düz üzdəki. Yenə arxadakı. Sonra düz yine bir defa göstereyim. Bu formada da toxuyabilirsiniz. Bunu götürüp boyuna yerini değişirsiniz. Sonra düz toxuyorsunuz. Bu formada. Arkadakini götürürsen bununla yerini değişip sonra düz toxuyorsunuz. Kenarı da toxudum. Arxa üzdən də yenə bir sıra toxuyuram. Ters toxunur bütün ilməklər. Arxa üzdən ters toxunur. Formada. Yine de aynı şeyi tekrar ediyoruz. Çok güzel alınır.
Toxunması da çox asandır. Formada naxışa alınır. Sağ olun. Gələn videomda görüşənə qədər.